Mən də gedəm şeyxə, başını gözərəm. Telefonu şəhər anladı. Yeşən məndən mağdur, onun nömrəsində. Telefon şəhər anladı, hə. Rahat, 105. 105. 105. Hello, why did you come here? I'm going to go to the next one. Oydan çıxıb gedib. Qolumuz orada. Obus. Həmir. Obus deyə orada. Başqa. Elə keçə. Bu deyəndə. Ha.